Əlbəttə ki, bu havanın soyuması, havanın soyulmasını o cümlədən beynəlxalq aləmdə ya Ermənistanda, yaxud da ki, Xankəndində AQ qaldırılmasını biz qabaqcadan gördük və Azərbaycan fəalları ora gedəndə bütün bu çətinliklərin qarşısından gələcəklərinə əmin idilər və bugün görür ki, həqiqətən də qışın düşməsi, havanın soyulması və digər məsələlər bizim nə ki HTP-ləri, nə də ki monitor qrupunun fəaliyyətinə mani ola bilmir. Ora gedənlər, ora yola düşənlər öz məqsədlərinə çatmayınca bu mübarizədən əl çəkməyəcəkləri artıq aşkar görünür. Və təbii ki, artıq Azərbaycan HTP-ləri və monitor qrupunun, yaxud da ki, Azərbaycan ictimaiyyətinin orada təşkil olunan aksiyalardan əldə etdiyi nəticələr göz qabağındadır. Artıq bildiyimiz kimi həmin mədənlərdə fəaliyyət dayandırılmışdır və o cümlədən həm Xankəndində olan erməni törtöküntüləri, o cümlədən Ermənistanda olan onun tərəfdarlarının dünya ictimaiyyətinə bunu digər formada təqdim etməsinin qarşısı alınmışdır. Artıq reaksiyanın da bütün dünya dövlətləri tərəfindən və xüsusən də ki, Ermənistanın himayədarları tərəfindən reaksiyanın da azaldığını görürük. Artıq Azərbaycan tərəfinin həqiqətən məqsədinin nə Xankəndini blokadaya almaq, nə orada yaşayanları qış günündə soyuğa məhkum olmaq fikri deyil. Sadəcə öz torpaqlarının qeyri-qanuni talan edilməsinin qarşısını almalıdır. Və təbii ki, Azərbaycan tərəfi artıq bir sıra məqsədlərinə nail olub və eyni zamanda məqsədlərinə nail olması bildiyimiz kimi orada işin dayandırılması, o cümlədən güya dünya dövlətlərinə, beynəlxalq təşkilatlara gəlib orada monitorinq aparılması və s. məsələlərdir. Digər tərəfdən erməni tərəfində, o cümlədən Xankəndində mövcud olan, xüsusən də ki, Ruben Vardanyanın ətrafında olan qüvvələrlə yerdəki qüvvələr arasında artıq çəkişmənin, qarşı durmanın baş verdiyini, daha da dərinləşdiyinin şahidi oluruq. Bu çaxnaşma, çəkişmə var idi. Ruben Vardanyan Xankəndinə gələn gündən başlamışdı. Çünki Ruben Vardanyan birdən-birə ortalığa çıxılmışdı, amma buna baxmayaraq orada mövcud olan və ciddi köç salmış qüvvələr vardı. Ruben Vardanyan ora gəlməsi ilə eyni zamanda orada mövcud olan və köç salan qüvvələr qarşıda mübarizə aparmaq üçün gəldiyini elan etmişdi və görünürdü. Və artıq bu qüvvələr, bu gərginlik dərinləşməkdədir. Yəqin ki, siz toxunacaqsınız və son günlər Qondarma Respublikanın Təhlükəsizlik Şurasının katibinin Vitali Balasanyanın vəzifədən uzaqlaşdırılması, mən buna uzaqlaşdırılma kimi baxıram, uzaqlaşdırılması və onun yerinə başqasının təyin olmasıdır. Bu mövzu haqqında yəni ki... Bəli, elə sualımız bununla bağlıdır. Əlimizə məlum bilmək istəyirdi. Balasanyanı hakimiyyətə gətirən qüvvələr bəllidir və separatçı dəstələrə hərbi rejim birbaşa ona tapşırılmışdır. Və onun vurulmasının səbəbi nə idi? Təbii ki, onun vurulmasına iki kontekstdən baxmaq lazımdır. Qeyd etdiyiniz kimi, Balasanyan, Vital Balasanyan, mən də qeyd etdiyim kimi, orada kök salan qüvvələrdəndir və bildiyimiz kimi, 1-ci Qarabağ müharibəsindən Azərbaycana qarşı aparılan müharibədə fəal iştirak edənlərdən biridir. Eyni zamanda Ermənistanın indiki hakimiyyəti ilə çox yaxın münasibətlərdə olan adamdır. İndiki hakimiyyəti ilə və o cümlədən Robert Qaçayran və Serj Sarkisyanla münasibət olan adamlardır. Bəlkə də mən hesab edirəm ki, bəlkə də Paşinyanın Xankəndində olan sonuncu nümayəndəsidir. Ona görə ki, Ermənistan hakimiyyət dairələri bunun vasitəsilə hərəkət edirlər, müəyyən informasiyaları bundan götürürlər. Və Balasanyan eyni zamanda Rusiya və Azərbaycan tərəfindən danışıqlar aparılmasında da iştirak edən bir qüvvə idi. Və çox zaman onun adı hallanılırdı danışıqlar prosesində, danışıqların aparılmasında. Və bunun özü Ruben Vardanyan tərəfindən onun uzaqlaşdırılması həm Ermənistan Xankəndi arasında münaqişələrin şiddətlənməsinə və eyni zamanda Xankəndin özündə olan qüvvələr arasında münasibətlərin gərginləşməsinə səbəb olacaq və gərginləşməsinin əsas səbəbidir. Və baxaq görək ki, bəs nəyə görə? Bu şəraitdə, bu vəziyyətdə, bilirsiniz ki, mübarizən bu vaxtında Balasanyanı hakimiyyətdən uzaqlaşdırır. Daha doğrusu, Balasanyan
katib vəzifəsindən, təhlükəsizlik şurasının katib vəzifəsindən uzaqlaşdırdı. Mən hesab edirəm ki, bu Ruben Vardianyan tərəfindən yəni arzu olunmayan bir addım idi. Bəlkə də məcburiyyət qarşısında atılan addım idi. Ona görə ki, Ruben Vardianyan indiki şəraitdə Balasyanın ətrafındakılarını özünə qarşı çevirmək heç də yaxşı olmazdı və bunu düşünürdü. Amma məcburiyyət qarşısında qalıb bu addımı atdı və o müəyyən qədər dözə də bilərdi, gözləyə bilərdi bu dəhliz məsələsi yaxud da ki, Laçın Xankəndi yolu məsələsi həll olundan sonra da ata bilərdi bu addımı. Əlimsə məlum, Mehdiyanın gəlişi nəyi dəyişəcək? Gəlişi nəyi dəyişəcək? Təbii ki, heç nəyi dəyişməyəcək. Yəni, yeni Ararat Mehdiyanın təyin olması heç nəyi dəyişməyəcək. Sadəcə, Ruben Vardianyanın qarşısında olan maniyə aradan qalxacaq. Yəni, Ruben Balasyanyan, Ruben Vardianyanın qarşısında bir maniyə idi. Onun imicinə kölgə salırdı. Onun müəyyən hərəkətlər atmasının qarşısını alırdı. Yaxud da ki, Balasyanyanın adı hallanırdı danışıqlarda və digər proseslərdə Balasyanyan irəli çəkilirdi. Lakin Balasyanyan uzaqlaşdırılması Ruben Vardianyanın irəli çəkməsinə səbəb olacaq. Ruben Vardianyanın bu Melkumyanı təyin etməsi, Ararat Melkumyanı təyin etməsi eyni zamanda onun bir daha Rusiya ilə münasibətlərinin daha sıx olduğuna işarədir. Nəyə görə? Ona görə ki, bildiyimiz kimi Rusiyada Ruben Vardianyanı özündən uzaqlaşdırmaq istəyir və onun onunla əlaqəsi olmadığını sübut edir. Amma Melkumyanın keçmişinə diqqət yetirək. Ararat Melkumyanın keçmişinə diqqət yetirək. O, Dağlıq Qarabağda gedən birinci müharibəsində iştirak etmişdir və ondan sonra isə Rusiyaya getmişdir və ömrünün müəyyən hissəsini Rusiyada keçirmişdir və Rusiyanın hərbi məktəblərində təhsil almışdır, akademiyasında təhsil almış və yenidən Qarabağa qayıtmışdır. Bu faktın özü onu deməyə əsas verir ki, Melkumyan Rusiya tərəfindən hazırlanmış və Ruben Vardianyan kimi ikinci bir missiyanı